Gələcəkdə Survivor'dan təklif gəlsə, düşünərəm. Bunu Azərbaycan millisinin karatecisi Rafael Ağayev reportun Instagram səhifəsində canlı yayım zamanı izləyicilərdən birinin sualına cavab verərkən deyib. Titullu idmançı bildirib ki, indiki halda şov biznesə keçməyi planlaşdırmır. Pərviz Abdullayev kariyerasını başa vurdu deyə ora gedib çıxdı. Çox ağıllı hərəkət etdi. Amma mənim hələ ki şov biznesə keçmək fikrim yoxdur. Məni düzgün başa düşün. Bu Pərvizə söz atmaq deyil. Çünki onunla tonla çörək kəsmişəm. Yoldaşlıq edirəm. Ağayev daha çox kariyerasını düşündüyünü söyləyib. Mənim olimpiya medalım yoxdur. Ona əlim dəyməyib. Bu mükafatı alacağım. Bugün əsas istəyim həmin medalı qazanmaqdır. Amma kariyeramın sonunda təklif olsa iştirak edərəm. Bundan başqa Azərbaycan və ya xaricdən yaxşı film təklifi alsam gedərəm. Çünki özümü orada görür və hiss edirəm.